Salam, mənim ismim Nazimə. Məni dədəm yol hərəkəti xəfsizliyi başqarmasında işləydilər. Ayəm isə şifakar. Hazır mən onlayn dərslərimi təyərləb uydan çıxmayı oturub mən. Bugün mənim tuğulgən künüm, ular mənim yanımda bulməsələr də mən ulardan xafa iməz mən. Dədəm vədə birdilər karantindən kiyin, babam, buğum, bərçə qarındaşlarımız bilən nişanlərkənmiz. Dədəm əkdilər, biz uyda otursak bu kəsəllikni yengib otarkənmiz. Əzizlər, siz xəm uydan çıxməyin, dədəm və ayımnə əkkənlərini kılın. Tuğluyan künün bilən təbrikləyəmən, qızım. Biz seni cüdəyəm yaxşı qoramız. Uydan çıxma, xop.